Elhamdülillah. Nahmeduhu ve nestaînuhu ve nestağfiruhu. Ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti âmâlinâ. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hâdiye leh. Eşhedü en la ilâhe illallah vahdehu la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûlüh. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم اعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما اما بعد فان استقى الحديث كتاب الله وخير هدي هدي محمد صلى الله عليه وسلم وشر الامور محدثاتها وكل محدثه بدعه وكل بدعه ضلاله وكل ضلاله في النار. Değerli müminler, değerli kardeşler, bugünkü hutbemiz böhtan ve iftiranın atılması hakkında olacaktır. Dinimiz bu mevzuya dikkat getirmemizi emir etmektedir. Çok sayıda ayeler ve hadisler böhtanın, iftiranın özelliğinden ve bu emellerin Allah katında sevilmeyen davranışlardan, sevilmeyen emellerden olduğunu beyan etmektedir. Aziz kardeşler, böhtan ve iftira, yani olmayan bir şeyi olmuş kimi, olduğu kimi kimese təqdim etmek, kimese çatdırmak. Halk dilinde desek, el arasında desek, içerisi, daxili alemi, mənəvi alemi, kin, küdurət, paxıllıq, düşmənçilikle dolu olan insanın başkasına bir zarar vermesi için istifade ettiği bir amildir, bir emeldir. Yani edilmeyen bir şeyi onu edilmiş gibi göstermek. Kanunlara, esaslara esaslanmayan bir sahte ittihamlara esaslanan bir emeli təqdim etmektir. Bu bakımdandır ki Allah Teala Ehzab surasında buyurur. Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ellezine yu'zunel mu'minine vel mu'minat bighayri ma iktesebu. Fekad ihtemelu buhtanan ve itmen mubina. Mümin kişileri ve kadınları etmedikleri bir işten dolayı onları günahlandırmak, yani o ameli etmediklere göre o ameli onların üzerine atmak, onu eden adam ne etmiştir? Allah Teala buyurur ki, o öz üzerine böhtanı götürmüştür ve büyük bir günahı götürmüştür. Bazen de öyle ameller olur ki, biri onu edir. Yani bir insanı cemiyette gözden salmak için, ona paxıllıq ettiğinden, hesed apardığından, onu mövqeyden uzaqlaşdırmak için bu ameli edir ve onu başkasının üstüne atmağa çalışır. Onun başkasının etdiyini göstermeye çalışır. Bu kimi əməli de Allah Teala qeyd edir ki, Euzu billahi mineşşeytanirracim, Bismillahirrahmanirrahim. Ve men yeksib hatiyyeten av ismen, sümme yermi bihi beri'en, fəqəd ihtemele buhtanen ve ismen mubina. Herkes bir hatanı ve günahı edip onu başkasının üstüne atarsa, onun başkası etmiş kimi deyip təqdim ederse, bu adam öz üzerine böhtanı ve büyük bir günahı götürmüştür. Ayelerden göründüğü kimi kardeşler, yani iftira atmak, kimese böhtan atmak, kimisi hakkında olmayan şeyler danışmak, təqdim etmek, cəmiyyətdə yaymak çok büyük günahlardandır. Yani bu sebebinden dolayıdır ki Allah Teala bunu günah edir. Bu böhtan ve iftiranın ictimai fesadları da daha çoxdur ve daha ağırdır kardeşler. Məsələn, dürüst bir adama, yəni ümumiyyətlə bir adama böhtan atmaq
bu adamın həyatını, yaşam tərzini alt üst etmək deməkdir. Hələ-hələ, yəni iffətinə söz atılsa belə. Yəni bir adamın iffəti, əxlaqı, tərbiyəsi onun bir mənəvi dəyəridir. Xüsusəndə də qadınların. Yəni bu kimi şeylərə iftira atılarsa, bu adam ölənə qədər onun əziyyətini çəkir. Böhtən atılan adam ölənə qədər onun əziyyətini çəkir. Həyatı alt üst olur. Bir. İkinci, bir adamı nüfusdan salmaqdan ötəri, mövqeydən salmaqdan ötəri, cəmiyyətdə onu nə bilim, biabir etməkdən ötəri, o içindən gələn agresiv sözlərdən onu cəmiyyətdə təqdim etmən həmən adamın intiharına gətirib çıxardır. Bəzi adamlar var ki, böhtana, iftiraya dözmür, özünü intihar edir. Yəni, sən onu bir günaha sürükləmiş olursun. Yəni, ümumiyyətlə, qardaşlar, bu sosial əlaqələrin qurulmasında bir xəstəlikdir yəni. Çünki bunları məhv edir, sosial əlaqələrimizi məhv edir. Arada olan qardaşlığı, dostluğu, barışı, insanların bir-birinə olan hörmətini bu böhtan, iftira məhv etməkdədir. Buna görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədisində buyurur ki, bir adam haqqında əgər o şeyi edibsə, adamın bir xətası var, bir günahı var, onu edibsə, onu danışmaq qeybətdir. Etməyibsə, o şeyləri ona şamil etməksə böhtandır. Yəni, adam bir günah edibsə, onun haqqında danışmaq, onu qeybətin edirsən. Yo, onu etməyibsə, ona böhtan atırsan, ona nəsə şamil etsin ki, bu əməlləri edir, onu böhtan atırsan. Bunun böhtan günah olduğu tamiz bəlli. Qeybətin də istisna halları var. Qeybətin də istisna halları var. Yəni, adam bir şeyləri edibsə və etməkdə israrı da edirsə, əvvəl onu özünə deyirsən, sonra onu yaxın bir çevresine deyirsən ki, o əməlindən əl çəkilsin. Qardaşlar, böhtanın qarşısını necə almaq olar və böhtan atılan adam nə etməlidir? Birincisi, böhtan atılan adam, böhtana məruz qalan adam, iftiraya məruz qalan adam, birinci səbirli olmalıdır. Təmkin nümayiş etdirməlidir. Və peyğəmbərlərin, xüsusən də peyğəmbərimiz Muhammed s.ə.v-in həyatinə baxmalıdır. Məsələn, biz tarixə baxdıqda görürük ki, Həzrəti Yusuf əleyhissalam, Həzrəti Musa əleyhissalam, Həzrəti Süleyman əleyhissalam, Məryəm anamız, yəni bunlar hamısı, xüsusən də peyğəmbərimiz Muhammed s.ə.v iftiraya, böhtana məruz qalmışdılar. Lakin bunlar səbir təmkin edərək öz yollarını davam etmişlər. Özlərinin üzərində olan missiyanı insanlara çatdırmaqla məşğul olmuşlar. Bu birinci tərəf. İkinci tərəf, qardaşlar, şəriətimizə görə ittiham edən tərəf öz ittihamını sübut etməlidir. Müdafiə olan tərəfdə, yəni ittihamı edirsən, sən bunu sübut etməlisən, müdafiə olan tərəfdə andın, yalan yerə andın, haram olduğunu ona xatırlatmalısan ki, bax, yalandan and içsən ki, mən bu işi etməmişəm. Bunu özlə vəbalı. And içə bilər. Və ayələri xatırladırsan ki, bax, sən Allahdan əhd bağlamışsan, sən möminsən, iman gətirmişsən, əhd peyman bağlamışsan, sən bu imanı, bu bağladın Allahdan özündə olan olanı hansısa bir dedikodu söhbətə satma. Məsələn, belə bir hadisəni rəvayət edirlər, hədisdə keçir, Sahih Buxarıda keçməkdədir. İki qadın dəridən çarıq tikirlərmiş. Biri odada iki qadın dəridən çarıq tikirlərmiş. Qadının biri çölə çıxaraq böhtan atır ki, filan qadın, digər bir qadın ona o çarığı tikərkən istifadə etdiyi yəni, iynəni deyək, bizi deyək, bəs mənim əlimə batırdı. Bu məsələni aydınlıq gətirmək döntəri İbn Abbas'a müraciət edirlər. Allah ondan, atasından da razı olsun. Buna müraciət edirlər. Görün, İbn Abbas nə deyir? Birinci qeyd edir ki, deyir ki, Peyğəmbərimizin kəlamını qeyd edir. Deyir, hər yəni, ittiham olunan, yəni insanlar hər iddia etdiklərini, yəni mən bu edib bu olub, yəni hər iddia etdikləri verilsəydi, ortada bir məhəbbət qalmazdı. İnsanların malı mülkü qalmazdı. Qan düşərdi ortaya. Hər iddia olunan ki, mən bunu mənə etdilər, onun sözünə inanılsaydı, ortada bir sayğı, hörmət qalmazdı, mal mülk qalmazdı, dağlar gedərdi. Sonra deyir ki, həmən qadına Allahın Nəhl surəsindəki ayəni xatırladın. Ayədə nə buyurur? Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Vələ təştəru biəhdilləhi təmənən qalilən. Yəni, Allaha bağladığınız əhdi, Allahdan bağladığınız əhdi ucuz qiymətə satmayın. Yəni, nədir sən? Allaha əhd bağlamışsan, iman gətirmişsən. Əlhəmdülillah, möminlik
fethinden şereflenmişsin. Sen bunu hasta bir iğneye satma. Sen bunu iğneden sana o iğneni batırıp onunla ne elde edeceksen size bilinmir. Yani orada çarığı elde edersen etmesin. Sen bunu yani bunu bu bağladığın ahdı bu iğneye satma. Elde ettiğin çarığa satma. Bu ayeni okuduktan sonra bunu izah ettikten sonra kadın deyir itiraf etti. Ki bəs mən böhtan atırdım. Ve sonunda İbn Abbas ne deyir? Deyir ki, bilin ki, ittiham edilen şəxs and içə bilər, lakin yalan yerə andın da haram olduğunu bilməlidir. Üçüncü tərəfsə, üçüncü məsələ isə qardaşlar, yəni adamı tanıyırsansa, bilirsənsə, gözəl surətdə öyüd nəsiyyət elə ki, qardaş, sən bunu mənim haqqımda bu böhtanı atmırsan, bu iftiranı atmırsan, bu sözləri demirsən, bugün də mən bunu səndən ala bilməsəm, qiyamət günü bunu səndən alacağım, istəyəcəm. Gəl sən bunu tövbə et. Bunları da etmirsə, bu üç dənə dediyimizdə, bunlardan qalmışsa, onda nədir qardaşlar? Hər şeyi Allahın öhdəsinə bıraxılır və Allahın qəhhar adıyla Allah taladında dua edirik ki, Allahım, sən mənə atlan bu iftiranın, yəni mən intiqamını ala bilmirəm, bunu sənin üzərinə bıraxıram. İnşallah ki, Allah Teala da bir çox ayələrində də qalıqlıqla göstərir ki, buyurur ki, bizə Quran-ı Kerim ayələrindən bizə xəbərdar edir ki, Allah Teala'nın intiqamı da çox şiddətlidir və əzabdır. Və Əbu Hüreyrədən Allah ondan razı olsun, rəvayət olunan hədisdə deyir ki, kimsəyə haqsız yerə böhtan atsa, bir kimsə kimsəyə haqsız yerə böhtan atsa, qiyamət günü özü dediyi kimi olana qədər döyüləcəkdir. Subhanallah. Bir kimsə kimsəyə deyir böhtan atsa, qiyamət günü özü dediyi olana qədər döyüləcəkdir. Həzrəti Əli də kərrəməllahu vəcə buyurur ki, böhtan həyasızlıqdır, abırsızlıqdır. Yəni, böhtanı atırsansa demək sənin imanın yoxdur. Böhtanı atırsansa səndə demək iman zəifliyidir, imanın əldən gedirdir, sənin həyan əldən gedirdir. Allah Teala dəyəri qardaşlar, bizləri bu xislətlərdən uzaq eləsin. Və aqul həzə və əstəxfirullah. Inna dinə inna Allahil İslam.